istəyərdim. Azərpoçt Məhdud Məsuliyyəti Cəmiyyətinin Poçtlaşma Mərkəzinin rəisi Əlzamin Məmmədov studiyamızdadır. Əlzamin müəllim, milli operator olaraq Azərpoçtun da fəaliyyəti olduqca genişdir və bunlardan biri də daşıma xidmətidir bildiyimizə görə. Daşımalarla bağlı vəziyyət necədir? Ümumiyyətlə, indi ölkədə kargo xidmətinin neçə faizi Azərpoçtun üzərinə düşür və hansı xidmətlər indi görsədilir bu sahədə? Ümumiyyətlə, işlər indiki dövrə uyğun necədir? Salam, hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm dəvətiniz üçün. Sizləri və tamaşaçılarımızı salamlayıram. Bəli, siz də qeyd elədiyiniz kimi Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyət bugünlərim Nəqliyyat Rabitə və İşsiyyət Texnologiya Nazirinin tabiəsində fəaliyyət göstərən bir dövlət qurumudur. Biz eyni zamanda milli operator olaraq Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyət fəaliyyət göstərir. Yoldaşlar çıxış elədi, mən diqqətlə qulaq astım. Mən istəyirəm ki, biraz başqa tərəfdən yanaşaq. Kargo şirkətlərlə poçtlaşma mərkəzinin, yəni Azərpoçtu, belə deyək də, siz müqayisə eləmək istədiniz. Mən bildirmək istəyirəm ki, kargo şirkətləri deyək, özəl poçtlar deyək, onlar bu sahəyə, yəni göndərişin, biz ona göndəriş deyək, ünvansiya çatdırılmasına bir biznes sahə kimi baxırlar. Amma biz Azərpoçt olaraq bir, bu bizim öhdəliyimizdir, bu bizim borcumuzdur. Biz milli operator olaraq Ümumdünya Poçt İttifaqının üzvüyük və bizim borcumuzdur ki, Azərbaycana daxil olmuş bütün poçt göndərişlərini ünvansiyaya çatdıraq. Diqqət yetirdisə, biz ünvansiya müştəri kimi baxmırıq. Biz ona alıcı kimi baxırıq. Belə deyək də, ünvansı kimi baxırıq. Yəni, o bizim üçün, təbii ki, Azərpoçt olaraq bir müştəridir deyə bilərik. Amma bizim sosial öhdəliyimiz də var ki, biz istər-istəməz Azərbaycana daxil olan bütün poçt göndərişlərini çatdırmalıyıq. Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyət bugünlərim ölkədə fəaliyyət göstərən ən geniş şəbəkəyə malik olan bir xidmət sahəsidir. Bildiyiniz kimi, Azərpoçtun tabiəsində 1500-ə qədər poçt şöbəsi fəaliyyət göstərir ki, bu da demək olar ki, ölkənin bütün ərazisində, yəni inzibati ərazidə xəritəyə baxmış olsaq, hər yerdə poçt şöbələri var. Bəli, bizim də bugünlərim söhbət açdığımız elektron ticarət kimi belə baxdığımız, yəni müəyyən sifarişlər var ki, Azərpoçtun üzərindən çatdırılması müştəri tərəfindən və yaxud göndərici tərəfindən seçilmiş olur. Azərbaycana daxil olmuş bütün növ poçt göndərişləri qanunla müəyyən olunmuş formada, təbii ki, poçt haqqında qanuna və bizim poçt rabitəsi xidmətlərinin göstərməsi qaydalarına uyğun olaraq gömrük baxışına təqdim olunur. Müəyyən prosedur keçdikdən sonra təbii ki, bizim gömrük orqanları da öz vəzifə borçlarının yerinə yetirilir. Üzrəyim, mən buradadır, yəqin ki, o barədə ətrafı danışacaqdır. Bundan sonra biz ölkənin istənilən məntəqəsinə daxil olmuş poçt göndərişinin çatdırılmasını təmin edirik. Bu günləri mən bəyan edə bilərəm ki, poçtlaşma mərkəzi olaraq biz daxil olmuş poçt göndərişlərinin ən ucqar məntəqəyə çatdırılmasında heç bir çətinliyimiz yoxdur. Aydındır. Təşəkkür edirik. Qazan mənim əlavəniz var idi. Siz müştəri nə istəyir? Müştəri nə istəyir? Mən hesab edirəm ki, bu suala verən müştərinin hər birinin fərdi yanaşması olacaqdır. Yəni, o məsləhətli deyəndə hərəsinin bir prizmadan baxışı olacaqdır. Kim üçün məsləhətli ünvana çatdırmadır? Kim üçün məsləhətli, belə deyək də, hansı formada sürət ola bilər ki, onun üçün maraqlıdır, müəllim qeyd elədi, kim üçün məsləhətdir deyəndə tam formada necə sifariş vermişdi çatdırması. Təbii ki, bütün müştərilər üçün ən öndə duran məsələ mən necə görmüşəmsə, o malın mənə gəlib çatmasıdır. Amma burada bir məsələni biz anlamalıyıq ki, istər alıcı olaraq, istər bu sifariş verən şəxs olaraq, yəni o burada mən Azərpoçtu hansısa kargo şirkəti ilə bir tuta bilmərəm. Yəqin ki, siz də mənimlə razılaşırsınız. Çünki Azərpoçt, biz Azərpoçt ailəsi olaraq daha geniş bir sahədə xidmət sahəsi göstəririk. Tək bizim işimiz, burada mən gördüm kargo şirkətləri, beynəlxalq elektron ticarət vasitəsindən sifariş vermiş, beynəlxalq göndərişlərdən söhbət gedir. Amma biz qeyd eləmək istəyirəm ki, eyni zamanda daxildə də elektron ticarət vasitəsindən sifarişlərin də ünvanlara çatdırılması, regionlara çatdırılmasına məşğul oluruq. Əlizəm müəllim, ümumiyyətlə, belə bir sual yaranır ki, insanlarda haqlı olaraq Türkiyə qardaş ölkədir, dost ölkədir və bizim çox sıx əlaqələrimiz var. Biz niyə Türkiyədən hər hansı məhsulu kargo şirkəti vasitəsilə gətirməliyik? Biz niyə sizin təmsil etdiyiniz qurumun vasitəsilə, Azərpoçt vasitəsilə gətirə bilmərik? Necə olur uzaq Çindən sizin vasitənizlə gətirə bilirik Azərpoçt vasitəsilə? Ancaq buradan bura Türkiyə üçün biz kargo şirkətlərinə məhsulu bəyan etməliyik, sonra gömrüyə bəyan etməliyik, ikinci dəfə yenə şirkətə bəyan etməliyik.
bəyan etməliyik? Niyə bunun sadələşmiş bir yolu yoxdur? Maraqlı sualdır və yerində verilmiş sualdır. Çox qısa zamanda inşallah ki Azərpoçt məhdud məsuliyyətli cəmiyyətlə Türk Poçtu qarşılıqlı əlaqədə işləyəcəkdir və çox ucuz bir... Bu təxminən 2 il öncə eşitdiyimiz cavabdır. 2 il öncə də qarşılıqlı əməkdaşlığa başlayırıq deyilmişdir. Demək, çox yaxın bir zamanda sizlər də və bizim müştərilərimiz də bizim xidmətdən istifadə edənlər də bununla inşallah belə deyək də... Nə mani olur əslində? Bu prosesin yubanmasına nə mani olur? Buyurun. Buyurun. Əzam mənim dediyi kimidir əslində. Mən əlavə də bir məsələyə toxunmaq istəyirdim. Türkiyədən alış-veriş elədiyimiz marketplace-lər, yəni sırf satıcı deyil, bu hər hansı bir marka deyil. Ümumi bir neçə satıcının toplandığı marketplace-lər var ki, ad da çəkə bilərik. Trendyol-dur, Morhipo-dur, Boyner-dir və s. Hepsi burada. Bunların hamısı satışı Türkiyə daxil etmək üçün yaradılmış bir platformadır. Onlar Azərbaycana və ya digər qeyri-ixtiyari digər bir ölkəyə satış etmək üçün nəzərdə tutulan bir platforma deyil. Əgər bu trend yol, bayaq siz, mən o məsələyə də toxunmaq istəyirəm, səhv eləməmsə belə bir mövzuya toxundunuz ki, burada bu kod yoxdur daxil etmək üçün, bu yoxdur. Yəni, məlumatları insert etmək üçün detallı bir, ətraflı bir xanalar yoxdur. Bilirsiniz niyə? Çünki o Türkiyə daxilində Türk vətəndaşları və Türkiyədə qalan əzləmiş şəxslər üçün nəzərdə tutulur. O zaman qısa müddətdə biz bunu necə bərpa edəcəyik? Biraz öncə dediniz ki, qısa müddətdə Azərpoçt məhdud məsuliyyətli cəmiyyətinin üzr istəyirəm, sizinlə danışırdınız. Türkiyə Poçt arasında yeni müqavilələr başlayır. Mən yəqin ki, bilirsiniz, artıq bunun ilkin başlanıb pul köçürmələrində bu artıq start verilib. Artıq belə deyək də praktiki istifadə olunur. Yaxın gələcəkdə, çox yaxın bir zamanda da inşallah poçt göndərişlərinin də elektron ticarət vasitəsilə sifariş olmuş poçt göndərişlərində Azərpoçt üzərindən vətəndaşlarımıza çatdırılması təmin olunacaqdır. Azərbaycana gələn məhsulların sonra, məsəl üçün, hansındasa bir defekt çıxanda və yaxud səhv gələndə kargo şirkətləri daşıyırlar, bəli, Türkiyədən Azərbaycana gətirirlər. Amma bir problem olduğu zaman Azərbaycandan Türkiyəyə geri göndərmə olmur. Bu barədə çox şikayət alırıq. Həddindən çox şikayət bu barədə qrupda olur. Düzdür, mən bildiyim qədərlə poçt vasitəsilə geri göndərmə olur. Poçt vasitəsilə daxil olan poçt göndərişlərin geri qaytarılmasında heç bir maniyyə yoxdur. Ancaq kargo şirkətləri ilə bu problem yaşanır. Mənim, kargo şirkətləri ilə ölkə arasında daxil olan məhsullarda problem varsa, biz onu yenidən poçt vasitəsilə göndərə bilərikmi? Heç bir maniyyə görmürəm mən. Bizim xidmətlərimizdən istifadə edə bilərsiniz. Xoşbəxtlik qayğıları özəl şirkətlə gəlir. Problem var. Problem Azərbaycan. Yoxdur. Biz ictimai siyasi durumundan, sosial vəziyyətindən asılı olmayaraq hər bir vətəndaşa xidmət göstərməkdən məmnunuq və problemli də, qeyri insanların da belə deyək də xidmətindəyik. Yetər ki, siz bizi seçin. Azərpoçt hər yerdə var və sizlərin xidmətindəyik. Əlavələriniz var idi bu mövzu ilə bağlı. Üzr istəyirəm, əlim. Azərpoçt söhbəti bağlanmamış, mən bu mövzunu davam elətdirmək istəyirdim. Çünki geri qaytarma ilə bağlı xüsusi olaraq kargo şirkətlərinin, müştərilərinin aldığı negativ feedbacklərdən biridir. Mən özüm kifayət qədər Azərpoçtun xidmətlərinə istifadə edəmişəm. Müştərilərdə biz yönləndiririk ki, gedin Azərpoçtla göndərin. Ancaq təəssüflər olsun ki, biz kifayət qədər Azərpoçta müraciət eləməyimizə baxmayaraq, məsələn, Smart Customs kimi bir sistemi yığıb 2 il ərzində bizə təqdim eləmədilər. Halbuki bizə 2 il əvvəl deyilirdi ki, belə bir sistem yığılır, biz API vasitəsilə kargo şirkətlərinə verəcəyik və geri qaytarma prosesi daha sürətli şəkildə korporativ qiymətlərindən təşkil olunacaqdır. Çünki pandemiya girdikdən sonra bütün dünya bu pandemiya mübarizə dövründə geri qaytarmalar, hətta Azərbaycana gətirmələrlə bağlı bəzi sıxıntılar yaranmışdı, reislərin təxirə salınması və s. ilaxır. Geri qaytarma qiymətləri Azərpoçtda hal-hazırda kifayət qədər bahadır. Yəni, biz düşünün, kilosunu Azərbaycanda ən aşağı kargo şirkəti, bu deyək, düzdə havaya gətirən də var az qalsın. Yəni, 2 dollar 38 sent səhv eləmirəm, mən bazar araşdırmasına görə deyirəm, bilmirəm nə qazanırsa artıq o şirkət. 2 dollar 38 dolların, 2.38 dolların ekvivalenti manatdan arası 5 manat falan civarında bir şeydir. Amma Azərpoçtla mən özüm şəxsən, öz məhsulum da səhv gəldiyi halda, nə olsun ki, mən şirkətdə əməkdaşlıq edirdim, özüm də xaricdə məhsullar alıram. Defekt gəlmişdi, geri qaytardım, təxmini ardasa 20 manatın üzəri bir rəqəm çıxdı ortaya, 1 kiloda. 1 kilo nə qədəsə qram idi.
Düşünün, əgər mən ən aşağı çəki qiyməti qoymuş kargonu xidmətinə istifadə edirəmsə, 5 manat gətirməyə verirəm, amma 25 manat geri qaytarmağa verirəm. Arada böyük bir fərq var. Bilmirəm, onun indi siz daha yaxşı, məndən yaxşı bilərsiniz ki, bu dövlətlər arası rüsumdan mələ gəldi ki, hansı ki gömrük rüsumları var, biz görmürük onları orada, siz ödəyirsiniz onu bizim yerimizə və yaxud da ki, nəqliyyat xərclərində hansısa bir xüsusi texnikadan istifadə olunur, onu da yenə biz görmürük. Çünki kargo şirkətlərində belədir ki, hamı gəlir, bir adam tapır da o kargo şirkətində, soruşa bilir problemini, problemi də izah edirlər. Amma Azərpoçt dövlət qurumu olduğu üçün biraz da üzr istəyirəm, yəni konservativ orada xidmət var. Sanki məlumat almaq biraz çətindir. Yəni insanlar bilmir ki, Azərpoçt arxa tərəfdə o proses necə gedir. Məsələn, Azərbaycandan çıxandan sonra birinci ara gedir, Azərbaycan o həmin yerdən Türkiyəyə neçə günə gedib çatır. Normalda bizə də deyirlər 2-14 gün ərzində Azərbaycandan Türkiyəyə çatır. Bu baxımdan razıyam. Yəni mən öz məhsulumu 10 gün ərzində Türkiyəyə çatdırmışam və geri qaytarmışam firmaya. O barədə problem yoxdur. Ancaq qiymətlər və kargo şirkətlərinə, korporativ əməkdaşlığına bağlı həqiqətən narazıyam. Buyurun. Çıxış elədi və bildirdi ki, onun üçün Azərpoçtun xidmətindən istifadə eləmək istəyibdi, amma malını bəyan etmək deyək də, gömrük bəyanməsini doldurmaqda çətinlik çəkibdi. Mən sizə açıq şəkildə deyirəm, istənilən poçt şöbəsinə yaxınlaşıb, CDS proqramı üzərindən malınızı bəyan edə bilərsiniz və göndərə bilərsiniz. Yəni ki, bizim gömrük əməkdaşımız bunu təsdiq edir. O ki, qaldı tariflərə, tariflər məsələsini siz toxundunuz. Bildiyiniz kimi, Azərpoçt bir dövlət müəssisəsidir. Sizin göndərişiniz içərisindəki defekt mal idi, xarab idi, nə idi bizim üçün, belə deyək də, o bir maldır, bir göndərişdir. Göndərişi hansı formada vermişsinizsə, onun qablaşdırılıb o formada çatdırılması alıcıya bizim üzərimizdə öhdəlik kimi qoyulmuşdur. Tariflər sizə ola bilər ki, qaniyə etməyə bilər, amma biz dövlət müəssisəsi hər bir ölkə üçün ədədə və kilograma görə tariflər var ki, bu da, yəni belə deyək də, qanundan tənzimlənibdir. Siz qeyd edirsiniz Türkiyəyə 2-14 gün ərzində çatdırma. Mən isə poçtlaşma mərkəzində işləyən bir vətəndaş kimi deyək, belə deyək də, poçtlaşma mərkəzinin rəhbəri olaraq deyirəm ki, bu günlərim Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətin ən ucqar məntəqəsində təhvili verdiyiniz poçt göndərişi, əgər söhbət buradan yola çıxır, Türkiyədən gedirsə söhbət, ən geci növbəti gün Türkiyəyə belə deyək də, yola salınacaqdır, təbii ki, hava nəqliyyat vasitəsində. Pandemiya dövründə ola bilərdi ki, hansısa çətinliklər var idi. İndi də pandemiya dövrüdür, belə deyək də, tam bitmiş təsirlər olsun ki. Amma qeyd eləmək istəyirəm ki, ən, belə deyək də, pandemiyanın ölkəmizdə ən belə, necə deyək, çox olduğu dövrdə belə... Qaydaların daha sərt olduğu vaxt. Qaydaların ən sərt olduğu vaxtlarda Azərpoçt xidmətini... dayandırmadı. Alternativ variantlardan istifadə etdi. Hər belə deyək də danışıqlar apardı, müəyyən variantlardan istifadə etdi ki, göndərişlərini müştəri məmnunluğunu qazanır. Çünki bizim qarşımızda rəhbərliyin qoyduğu ən öndə tapışıqlardan biri müştəri məmnuniyyətidir. Bir məqama da toxunmaq istəyirdim. Təkcə ölkə xaricindən ölkə ərazisindən poçt vasitəsi ilə daşımada deyil də, bir çox daşıma şirkətlərinin bölgələrimizdə onların ambarları olmadığına görə, təbii ki, onlar poçt vasitəsi ilə bölgələrdə yaşayan istehlakçılara məhsulları göndərirlər. Məsələn, Bakıdakı ambarlarına və yaxud da deyək ki, Sumqayıtdakı və yaxud başqa ambarlarına da... Bakıdakı ambardan poçt vasitəsi ilə əyalətə gəlir. Bəli, müxtəlif bölgələrimizə göndərilib. Bu zaman, bunda belə poçtda bəzi şikayətlər olur, yəni biz qrupda paylaşılan şikayətlərdən görürük. Olur ki, məsəl üçün deyir ki, kargo şirkəti deyir ki, biz məhsulumuzu poçtda vermişik. Poçt sifariş edirlər, proqram üzərindən poçt vasitəsilə daşınma sifariş edirlər. Kargo şirkəti deyir ki, məhsulunuzu poçta vermişik. Müştəri poçta müraciət edir. Poçt deyir ki, bizə ümumiyyətlə məhsul gəlməyib, kargo şirkəti verməyib. Belə arada belə təzadlar olur daşınma şirkəti ilə poçt arasında və yaxud poçtun... daşıma şirkəti sənədlə, sübutla göstərir ki, məhsulunuz verilib, imzalanıb, təhvil verilib. Amma bu zaman poçtdan çatdırılmada problem yaranır. Necə? İtirilmiş ola bilir və yaxud çox üzr istəyirəm, sözünü kəsirəm. Açılmış, içindən hansısa məhsul çıxarılmış ola bilir. Poçtda məhsul açılır. Məsəl üçün, çox olub bu barədə şikayətlər. Bu tip şikayətlər var. O məsələyə deyəcəyik. Bu 13 rəqəmli kod var hansı ki, poçtdan verilir. Onu işləyir mi? Bəli, mən istəyirdim xanımın belə deyək də, elə
qaldırmış olduğu məsələyə oradan... Münasibət bildirək və dərhal da tamaşaçı suallarıyla davam edək. Buyurun. Mən münasibət bildirmək istəyirəm. Bəli, xanım qeyd elədi. Bugünlərim bəyən kargo şirkətlər var ki, Azərpoçt üzərindən, poçtun üzərindən müştərilərinə malların çatdırılmasını təmin edir. Əgər hər hansı bir kargo şirkəti və yaxud hansısa bir şirkət deyək ki, bu satışla məşğul olan bir firma da ola bilər ki, əgər iddia edir ki, mən sizin malınızı Azərpoçta təhvil vermişəm. Təbii ki, bu mallar qeydiyyatlı poçt göndərişləri kateqoriyasına aid olur. Qeydiyyatlı poçt göndərişləri kateqoriyasına aid olduqda müəllimin qeyd elədiyi həmin bizim ştirik kod dediyimiz o indifikasiya kodundan bəli izləmək olur. Təbii ki, o kodu Azərpoçtun saytına daxil olmaqla o kod vasitəsilə hal-hazırda onun poçtunun harda olduğunu görə bilər. Və buradan sizə təşəkkür edirəm qaldırdığınız məsələyə görə və sizlərin bizə yaratmış olduğunuz şəraitdən istifadə edərək müraciət edirəm bu işlə məşğul olan istənilən firma, istənilən kargo şirkəti deyək və istənilən fiziki şəxs hətta öz malının satışı ilə məşğul olursa bizim xidmətimizdən istifadə edə bilər. Ən ucqar bölgəyə, kəndə deyirəm mən sizə, bir üstəgəl bir gün, üstəgəl gün Bakı şəhərində çatdırmanı təmin edə bilərik, bir üstəgəl iki rayon mərkəzinə çatdırmanı təmin edə bilərik, bir üstəgəl üç rayon mərkəzindən hansısa kəndə gedəcəksə, Azərbaycanın ən ucqar kəndinə belə poçt göndərişinin çatdırılmasını təmin edə bilərik. Bunu tam açıq formada bəyan edirəm. Yəni, bununla bağlı heç bir sıxıntı ola bilməz. Çox üzr istəyirəm, bu suala cavab verməliydim. Xanım dedi ki, vətəndaş şikayəti var ki, hansı ki onun poçtu açılıbdır və yaxud hansısa formada ona müdaxilə olubdur. Təbii ki, müştəri, biz Azərpoçt olaraq belə deyirik, müştəri həmişə haqlıdır. Ancaq gəlin onu bir araşdıraq. Poçtu təhvil verdiyi məntəqədə poçt qəbul olunan zamanı. Təbii ki, bizim qaydalar bunu qaydalarda öz əksini tapdı. Bağlamalar poçt şöbəsinə açıq şəkildə təhvil verilməlidir. Yəni poçt əməkdaşının yanında qablaşdırılmalıdır. Poçt şöbəsində də açıq şəkildə müştəriyə çatdırılmalıdır. Qablaşdırılma zamanı həm müştəridə olan qəbzdə, həm də poçt göndərişinin üzərində, göndərişin içərisindəki hansı mallar var və onların cəmi çəkisi nə qədərdir görsənir. Təbii ki, mənə təhvil verəndə poçt obyekti olaraq mən qəbul edən poçt şöbəsiyəmsə, mənə çəki ilə verdiyi qabı qablaşdırıram. Çəki fərqi olmadan, qaba heç bir kənar müdaxilə olmadan B nöqtəsinə, çatdırma məntəqəsinə çatdırıram. Əgər hər hansı bir narazıçılıq olursa, xahiş edirəm həmən müştəri şöbədə öz iradını bildirsin. Bəzi hallarda olur ki, bizim müştərilər göndərişlərin açılmasından imtina eləyir. Evə gedib çatdıqdan sonra deyir ki, bunun içərisində nəsə çatışmamazlıq var idi. Tamaşaçımız yazır ki, Əlzəmin müəllimədə sualım. Martın 12-sində Britaniyaya pasılka göndərmişəm, hələ də çatmayıb. Harada olduğunu da tapmırlar, necə etməli? Təşəkkür edirəm tamaşaçımıza verdiyi suala görə. Poçt göndərişini əgər bizə Azərpoçt olaraq qəbul etmişik martın 12-sində, mən güman edirəm ki, ən geci martın 14-də Azərbaycandan onun çıxışı var. Ya bizim 493-36-64 qaynar xəttdə müraciət eləsin, izləmə kodunu verməklə biz onu göndərişin hal-hazırda harada olduğunu bildirə bilərik. Və yaxud bizim sayt üzərindən də izləməni apara bilər, göndərişin harada olduğunu orada mütləq görəcəkdir. Dəfələrlə olub ki, mənim məhsulum Azərpoçta yoxa çıxıb və mən hesab edirəm ki, 300 dolar limit azdır. Hər ikinizədir. Mən bu yoxa çıxıb məsələsi ilə bağlı, biraz bu belə deyək də, təbii ki, biz tamaşaçının fikrinə hörmətlə yanaşırıq. Hər kəs hər iddia ilə çıxış edə bilər. Ancaq bunu əsaslandırmaq lazımdır. Mən çox xahiş edirəm bizim hörmətli tamaşaçımızdan. Yoxa çıxıb dediyi göndərişin izləmə kodunu bildirsin. Biz onu araşdıraq. Mən əminliklə deyə bilərəm ki, onun göndərişini biz tapıb təqdim edə bilərik. Əgər Azərbaycana daxil olubsa, yəni adam iddialı olaraq Azərpoçtdan şikayətçidir. Əgər poçt göndərişi Azərbaycana daxil olmayıbsa, Azərpoçtu ittiham eləmək, mən hesab edirəm ki, biraz... Təşəkkür edirik hər birinizə bugün gəldiyinizə görə. Bütün sahibkarlara, kiçik sahibkarlara, kargo şirkətlərində işləyənlərə sadəcə fəaliyyətlərində uğurlar arzu edirik. Və xaricdən sifariş edən vətəndaşlarımıza seçim eləyərkən bütün detalları nəzərə almağı xahiş edirik ki, çünki hələ ki məhsullar geri qaytarılmır. Sabah davam edəcəyik. Sağ olun. Sağ olun.